Azərbaycan şəxsiyyətinə salam. Müharibə bitib, biz qalib gəlmişik və artıq işğaldan azad olmuş ərazilərdə dinç quruculuq işlərinə məşğuluq. Minalardan təmizləmə prosesləri gedir, yollar çəkilir, aeroportlar salınır, əkin işlərinə başlayırıq və bütün bunların hamısı bir daha onu sübut edir ki, bizim Qarabağla bağlı konkret dinç məqsədli planlarımız var ki, onları həyat keçirik. Amma düşmən. Şurasındadır ki, düşmənlə bağlı müəyyən problemlər var. Biz əlimizdə olan bütün hərbi əsirləri qaytardıq. Düşməndə olan hərbi əsirləri qaytarmışıq. Özümüzə də qaytarmışıq, geri almışıq onları. Amma düşmən tərəfi yenə də müəyyən bəyanatlarla çıxış edir. Onlar iddia edirlər ki, hələ də Azərbaycanda ermənilərin hərbi əsirləri var. Və bir qayda olaraq, əgər yadınızdadırsa, 60 nəfərlik erməni silahlı qruplaşması ki, var idi. Onları biz ələ keçirdik. Bu qrup ətrafında bir qayda olaraq müzakirə aparırlar. Amma iş orasındadır ki, hərbin də özünün qayda qanunları var, Cenevra konvensiyaları var. Ümumiyyətlə, hərblə bağlı bir sıra qayda qanunları var ki, onlara mütləq və mütləq riayət eləmək lazımdır. Elə bu istiqamətə danışma niyyətimiz var. Elə ona görə də Real Intervyu'da hüquqşünas Orxan Amaşovla bu istiqamətdə danışacağıq. Orxan mənim hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Orxan mənim düşmən düşməndir. Bu bəlli məsələdir. Mən həmişə ermənilərlə bağlı hansı məqamları danışanda həmişə birinci o cümləni tezis kimi yadımda saxlayıram. Və müharibənin hətta ilk həftələrindən belə əlimizə keçən hərbi əsirlərin qaytarılması, onların saxlanılması ilə də bağlı məlumatlar əlimizdədir və sonradan biz qalib gələndən sonra razılaşma imzalandan sonra ermənilərə məxsus hərbi əsirləri qaytardıq. Digər ki, bunun müqabilində düşmən hələ də öz təxribatından əl çəkmirdi. Silahlı qruplaşmalar göndərirdi Azərbaycana. Bilmək olmaz hələ, yenə də göndərir yoxsa necə. Düzdür, mən saytlarda bu yaxınlarda gördüm. Hətta tikinti materiallarının arasında belə erməni əsgərlərini Azərbaycana, Qarabağ ərazisində keçirmək istəyirdilər. Bir sözlə, onlardan hələ ki, təxribatı gözləməyə dəyər. Amma hər bir halda Orxan mənim, hərbi əsir anlayışı birincidir. Bundan başlayaq, ondan sonra məhz həmin o 60 nəfərlik qrupla bağlı məqamlara keçə bilərik. Bəli, bu hərbi əsirlə bağlı beynəlxalq hüquqda normaların formalaşması uzun müddət aparıbdır. Amma biz onun son yekun versiyasına baxsaq, daha bizdə yəqin ki, aydın təsəvvür yaranar. Burada söhbət hərbi əsir dedikdə, əvvəlcə qanuni və yaxud da hüquqi kombatant, yəni vuruşan şəxs olan, onun müxtəlif deməli, atributlar var. O atributlar onda olmalıdır. O layaqlıq, yəni ki, mənsub olduğu dövlətin silahlı qüvvələrinin tərkib hissəsi olmalıdır. Oradakı olan komandanlığa tabi olmalıdır, yəni individual azadlığı olmalı deyil. Və onun üzərində onu həmin hərbi hissəyə, həmin dövlətin hərbi qruplaşmasına aid olduğunu sübut edən görkəmdə olan simvolika olmalıdır. Və bütün bu amillər, əgər atributlar özünü doldursa, həmin şəxs hərbi əməliyyatlar zamanı əsir düşərsə, onun kombatant statusu avtomatik olaraq hərbi əsir statusuna çevrilir və hərbi əsirlərlə də bağlı müddəalar məlumdur. Onlar geri qaytarılmalıdır. Bizim situasiyada biz deməli 9 noyabr bəyanatından danışırıq. Onun 8-ci maddəsində göstərilib ki, hərbi əsirlər və digər saxlanılan şəxslər dəyişdirilsin. Yəni burada iki problematik nüans var. Birincisi, biz müəyyənləşdirməliyik ki, o 62 nəfər erməni əskəri, onlar hərbi əsir statusuna malikdirlər, yoxsa yox. Bu məsələnin birinci tərəfidir. Azərbaycan tərəfində olan məlumata əsasən, həmin şəxslər Azərbaycan Xocavəndə azad olmuş əraziyə, noyabr ayının 25-i, 26-sı gümrü tərəfdən keçiblər. Belə bir vəziyyətdə onlar diversiya məqsədindən keçiblər və ona biz qiymət verəndə onlar ya sabotajçı olurlar, ya da ki, təxribatçı, ya da terrorist ola bilərlər. Hərbi əsirlərlə bağlı rejim bu şəxslərə tətbiq olunmur. Yəni, muzlulara, diversiya məqsədində daxil olan sabotajçılara, terroristlərə hərbi rejim statusu tətbiq olunmur. Onlara münasibətdə daxili qanunvericiliyə əsasən cinayət prosesi başlamalıdır. Onların birbaşa repatriasiyasına ehtiyac yoxdur, lüzum yoxdur. Azərbaycanın belə bir hüquqi öhdəliyi yoxdur. Lakin sonra iqtisadi soruna bilərlər və s. Amma ki, hərbi əsir rejimi onlara tətbiq olunur. Və digər bir tərəfdən, anlaşma 9 noyabrda, yəni atəşkəs bəyanatı 9 noyabr tarixindədir. Həmin tarixə qədər olan deməli, əsirlər və s. Yəni,
Bu proses elə formada həyata keçirilib ki, artıq ateşkəs imzalanandan 2 həftə sonra deməli, hərbi tutulan şəxslər, hansı ki həmin dövr ərzində Azərbaycan ərazisində deyildi, onlara münasibətdə hərbi əsirlərə aid rejimin tətbiq olması qeyri-mümkündür. Burada həm zamanla bağlı problem var, çünki onlar noyabrın 25-i gəliblər. Biz isə ateşkəs anlaşmasında noyabr ayının 9-undadır. Digər tərəfdən isə onların fəaliyyətinin xarakteri onları qanuni kombatant etmir. Qanun kombatant olmayanda da avtomatik olaraq hərbi əsir olmursan. Ona görə də hərbi əsirlərlə bağlı Cenevrə Konvensiyasının 3-cü Cenevrə Konvensiyasına tətbiq olunmur. Təbii ki, onların da müdafiə rejimi var qanun hüquqda. Onlar mülki şəxslər kimi, qeyri-kombatantlar kimi onların təbii ki hüquqları var. Onlara qarşı müəyyən normalar gözlənilməlidir. Lakin ölkənin daxil qanunvericiliyinə əsasən onlar mühakimə edilməlidirlər. Yəni bir sözlə Azərbaycan dövlətinin elə bir hüquqi öhdəliyi yoxdur ki, onları Ermənistana geri qaytarsın. Mənim anladığım qədərilə o şəxslər hansılar ki, hərbi əsir statusuna malik ola bilərlər, onların hamısını biz qaytarmışıq. Hərbi əsir demişəm. Deməli konkret əgər belə düzgün başa düşürəmsə, biz hərbi əsirləri hətta qaytarmasaydıq belə, sualım hələ ki bir hansısa bir müqavilə, razılaşma yox idi. Biz onları mühakimə etməyəcəydik. Və bunlar konkret olaraq hərbi əsir düşərgələrində və yaxud hansısa bir təcridxanalarda saxlana bilərlər mühakiməsiz. Digər ki, məhz həmin o dediyiniz müəyyən ki, kriteriyalar var ki, bunların kombatant olması, sübuta yetirən kriteriyalar var. Bu kriteriyalar üstündə hansısa bir şevronların, işarələrin, formanın, hansısa komandanlığa tabi olma məsələsi, bütün bunların heç biri yoxsa bu şəxs konkret olaraq terrorist və yaxud diversant, təxribatçı qiyafəsində, sabotajçı qiyafəsində çox asanlıqla əlində silah varsa və yaxud hansısa bir diversiya əməliyyatı zamanı tutulubsa, bu şəxsləri konkret olaraq biz mühakimə edə bilərik. Bəs düşmən hansı məqamdan istifadə edilir ki, yox, bu şəxslər və yaxud onun niyyətində hansı məqamlardan istifadə eləmək var ki, yox, bu şəxslər konkret olaraq hərbi əsirdilər və onlar da hərbi əsir olduğuna görə mütləq geri Ermənistana qaytarılmalı. Nəyin müqabilində? Mənə görə düşmən burada iki məqamdan istifadə etməyə çalışır. Birincisi, onlar 8-ci maddədə göstərilən kateqoriyanı çox geniş təfsif etməyə çalışır. Orada göstərilib ki, hərbi əsirlər, girovlar və eyni zamanda saxlanılan şəxslərin dəyişdirilməsi. Amma mülkülər də ola bilər. Təbii ki, mülkülər də ola bilər. Bu müddəanı çox geniş təfsif edirlər və eyni zamanda o haqqında danışdığımız o terroristlərin və yaxud da sabotajçıların indi qanun hüquq müəyyən edəcək onlara hansı ad verilməlidir. Onlarla bağlı onlar fərqli nəzəriyyəni əsaslandırırlar. Qeyd edirlər ki, bu şəxslər artıq oradaydılar. 9 noyabr tarixində olduqları yerdə idilər. Və onlar çalışırlar ki, müddəanın deməli bəyannamənin birinci maddəsində olan şərt ki var. Hər iki tərəf olduğu yerdə dayanmalıdır. Və bunlar da həmin vaxtı Azərbaycan tərəfindən azad edilmiş ərazilərdə belə adacıqlar formasında qalmışdılar. Yəni Ermənistanın iddia etdiyi bundan ibarətdir. Və onlar itmişdilər, onlarla əlaqə yox idi və s. Lakin biz burada bilirik ki, burada iki məsələ var. Birincisi, faktoloji burada yalan var, fabrikasiya var. Biz bilirik ki, onlar sonradan Xocavənd tərəfə gəliblər. Onlar 9 noyabr tarixində orada deyildilər. Bu baxımdan onlara qarşı hər hansı bir hərbi əsirlərə qarşı rejimin tətbiq olması qeyri-mümkündür. Onlar diversantdırlar, onlara qarşı bizim daxili qanunvericiliyə görə tədbirlər həyata keçiriləcək. Və bir məqam da mənim üçün çox maraqlıdır. Ağdərə və Ağdam istiqamətində düşmənin silahlı qruplaşmaları var idi. Və bir qayda olaraq, hətta müharibə gedəndə biz özümüz oradan hücuma keçmirdik, onları daim, o qruplaşmaları daim belə həyəcan içində saxlayırdıq, o müharibə həm müəyyən məqamlardır. Amma həmin o silahlı qruplaşmalar, ordu, dırnaq arası ordu birləşmələri, onlar silahlarını inanmıram ki, yerə qoysunlar, inanmıram ki, onlar hal-hazırda sakit yansınlar və onların da hansısa bir təxribata əl atacağı təqdirdə, onlara qarşı da hansısa bir konkret qanunun müddəaları, qanunun tələbləri həyat keçirir, yoxsa bunlar ələ keçirəndə yenə də hərbi əsir olur? Yox, onlar qətiyyən hərbi əsir ola bilməzlər. Əgər onlar müqavimət göstərirlərsə, özdə anlaşmadan xeyli sonra bunlar baş verir. Onlar ələ keçirirlərsə, müqavimət göstərirlərsə, əllərində silah, bizim silahlı qüvvələrə müqavimət göstərirlərsə, onlara qarşı müharibə qanunları tətbiq olunur və əgər onlar ələ keçirirlərsə, daxili qanunvericiliyə görə onlar mühakimə edirlər. Yəni, hərbi əsir statusuna malik ola biləcək şəxslər ki var, onların dairəsi həddən ziyadə məhduddur. Həmin şəxslərin ilkin fəaliyyət növü hüquqi kombatant deyildi. Onlar həmin əraziyə sonradan gəliblər və yaxud da ki, onların fəaliyyəti diversiyat və sabotaj məqsədindən oradaydılar. Onlar ələ keçəndə artıq onların, çünki insan şəxsin
hərbi əsir olması üçün onun əvvəlki statusu hüquqi kombatant olmalıdır. Hüquqi kombatantdan transfer olursan hərbi əsirə. O şəxslərin ilkin statusu hüquqi kombatant olmadığına görə onları Azərbaycan tərəfləri keçirəndə artıq mühakimə etməlidir və geri xoş niyyət göstərib geri qaytarmaq olar. Amma mən burada hüquqi öhdəlikdən danışıram. Belə bir hüquqi öhdəlik yoxdur. Və hətta həmin şəxs 44 günlük müharibədə döyüşübsə erməni tərəfdən. Bəli. Və Ermənistan ərazisinə qayıtmayıb, Qarabağ ərazisində qalıb. Bəli. Forması dəyişib. Digər ki, müəyyən təxribatı addımlara əl atır. Bu şəxs yenə də hərbi əsir sayılır. Qətiyyən hərbi əsir olmasa da iki dənə problem var. Birincisi, o kənardan deməli, əsgər kimi görsən bir, deyəsiz, formasını dəyişibdir. Onda lazım simvolika yoxdur. Onda o çox böyük ehtimalla diversiya məqsədinin orada qalıb və başqa məqsədlərlə qala bilər. Əgər ondan sonra özdə ki, müqavimət göstərirsə Azərbaycan Silahlı Qüvvələrinə, avtomatik olaraq o hərbi əsir statusundan məhrum olur. Onun hərbi statusu olması, hərbi statusu olması üçün bayaqki qaydanı yenə təkrar edirəm. İlk növbədə hüquqi kombatant olması lazımdır. Hüquqi kombatant olmasının da o üçün də o şərtlərdən biri, atributikalardan biri ondan ibarətdir ki, onun geyimindən fərqləndirmək mümkün olmalı idi. Lakin nə geyimindən onu fərqləndirmək mümkün olur, sonra isə müqavimət göstərir. Ailə keçirildikdən sonra təbii ki, artıq sivillərə, yəni mülki şəxslərə münasibət tətbiq olunan 4-cü Cenevrə konvensiyasının müddəaları onlara qarşı tətbiq olunur ki, onlara qarşı adekvat deməli, qidalanmalıdırlar və eyni zamanda onları pulsuz hər hansı bir işdə işlətməli deyillər və digər tələblər. Amma bu tələblərin heç biri onları hərbi əsir statusuna çatdırmır, belə deyək. Mən bir balaca indi analitik nöqtəyə nəzərdən bu məsələyə baxmaq istəyirəm və istəyirəm ki, bir balaca gələcəyə də baxaq. Mən niyə bunu deyirəm? Şurasında da ki, məhz erməni saatlərinin özünün yaydığı o video məlumatlarda, o, əvvəlində dediyim kimi, məhz tikinti materialları daşıyan avtomobillərin içərisində hətta əskərləri Qarabağa keçirmək istəyirlər. Bir balaca gələcəyə baxaq və bunun şərhini verməyə çalışaq. Düşmən, belə başa düşürəm ki, bir qayda olaraq yenə də müəyyən yollardan istifadə edib Qarabağ ərazisinə öz silahlı qruplaşmalarını göndərmək niyyəti güdür. Baş tutur, baş tutmur hələ dəqiq deyə bilmərəm. Bunu bizim xüsusi xidmət orqanları bu barədə tam məlumatlıdırlar. Amma hər halda bu hadisələr baş verirsə, bu artıq öz arxasında nələri gizlədir, nələr baş verə bilər, həmin tip şəxslərlə bağlı hansı problemlər yarana bilər? Görünür ki, belə ehtimal etmək olar ki, Ermənistanda müəyyən revanşizmdə alışıb yanan qüvvələr qalmaqdadır. Düzdür, 9 noyabr bəyannaməsi bir mənalı şəkildə ermənilərin kapitulyasiyasını özündə əks etdirsə də, hətta Paşinyan səfərdən rəmsiz xalqına müraciət edən demişdi ki, bu məğlubiyyət deyil, çünki məğlubiyyət o vaxt olur, nə vaxt sonu qəbul edirsiniz, biz məğlubiyyət heç vaxt qəbul etməyəcəyik. Bu, boş ritorikadır və daxili auditoriya hesablanıb və onun elə bir arxasında ciddi siyasi güc və s. yoxdur. Amma sözsüz ki, Ermənistanda müəyyən revanşist qüvvələr var. Onların bir qismi böyük ehtimalla bunu daxili siyasi spekulyasiyalarda istifadə edirlər. Ona görə ki, bilirsiniz ki, məsəl üçün hərbi əsirlərlə bağlı məsələ orada daxili siyasətdə əsas mövzulardan biridir hal-hazırda və Paşinyan hökumətinə qarşı təzyiq vasitəsi kimi müxalifət tərəfindən istifadə olunur. Mən düşünmürəm ki, regiondakı olan geopolitik konstruksiyanı nəzərə alsaq, nəzərə alsaq ki, Azərbaycan bir mənalı və qeyd-şərtsiz şəkildə qələbə qazanıbdır. Nəzərə alsaq ki, biz müəyyən narazılıqlara baxmayaraq ümumilikdə oradakı olan sülh məramlı, sülhün tətbiqi ilə məşğul olan qüvvələrdən, Rusiya qüvvələrindən ümumilikdə narazı deyilik. Yəni problemlər var, amma ki, prinsipial şəkildə məsələlər qaydasında. Nəzərə alsaq ki, orada Türkiyə və Rusiyanın iştirakı ilə bir yerdə monitoring qrupu fəaliyyət göstərir. Və nəzərə alsaq ki, Ermənistan hal-hazırda çox acı, ağır bir durumdadır və onların bizə verəcəyi heç bir şey yoxdur. Mən hesab edirəm ki, onların daxili siyasətində Paşinyana qarşı istifadə etmək və s. Bax, bu kimi məsələlər istisna olmaqla revanşizmin heç bir təzahürü bizi gözləmir qarşıdan gələn illərdə. Azərbaycan tərəfi, əminəm ki, revanşizmi bütün istiqamətdə qarşısını alacaqdır. Prezidentin mətbuat konfransında da o açıq qeyd etdi ki, bəli, Ermənistanda müəyyən insanlar var, onlar ordunu yenidən dirçəltmək istəyirlər. Onlar istəyirlər ki, Ermənistan yenidən həmin torpaqları geri qaytarsın və hətta deyirlər ki, bu ikinci Qarabağ müharibəsidir, bundan sonra üçüncü Qarabağ müharibəsi olacaq və s. Belə qüvvələr var, amma real olaraq 9 noyabr bəyannaməsi ilə formalaşmış olan
mənzərəni dəyişəcək iradəni mən bu regionda görmürəm. Mən tamamilə fərqli hadisələri güman edirəm ki, onlar baş verəcək, yəni ehtimal edirəm. Bu regionda Türkiyənin Rusiyanın yaxınlaşmasıdır və yaxud da Türkiyə, Rusiya, İran və Azərbaycanı özündə ehtiva edən kommunikasiya xətləri, iqtisadi imkanların genişlənməsi və eyni zamanda Ermənistanın da bundan kifayət qədər istifadə etməsini gözləyirəm ki, ümumilikdə region bundan qalib gələcək. Revanşizm niyyəti ola bilər, amma onun materializasiyası üçün, yəni ki, realizasiyası üçün ciddi bir əsas yoxdur. Amma kiçik lokal bu tip problemləri nəzərə alsaq, düzdür, biz hələ məhz həmin o 60 nəfər yox, qrupdan düzdür, az qalıblar olardı, amma hələ 60 nəfərli o qrupun timsalında mən deyirəm ki, kiçik təxribatı addımlar, düzdür, mən kiçik deyirəm, amma hər halda 1-2 minanın yenə də gizlincə bastırılması və yaxud hansısa bir pusquların qurulması, yəni bu istisna edilmir, bu da ola bilər. Belə olan halda məhz revanşist ideyasını yaşayan həmin o Ermənistanın özü üçün bu ciddi problem sayılmaz. Hər halda hər dəfə biz özümüz ölkə prezidentə deyirik ki, bəs dəmir yumruq hazırdır. Yəni, nəsə baş versə dərhal ikinci zərbə gələcək. Və dəfələrlə də xəbərdarlıqlar da edib ki, mütləq razılaşmanın qaydaları həyata keçirilməlidir. Bəli. Amma bütün bunlara baxmayaraq, yenə də Qarabağ ərazisində olan ermənilər və yaxud da ki, Ermənistanda yaşayan həmin o qüvvələrin özləri mümkün təxribatı əməllərə addım atmaqları real sayılmış? Mümkün, əlbəttə ki, kiçik cəhdlər, lokal hərəkətlər şübhəsiz ki, ola bilər. Amma əgər səbət 2-ci Qarabağ müharibəsinin sonucunda ortaya çıxmış vəziyyətin dəyişdirilməsindən gedirsə, səbət ondan gedirsə ki, biz hansı torpaqlara konkret olaraq Azərbaycan Silahlı Qüvvələri nəzarət edir və Dağlıq Qarabağın statusu məsələsi tamamilə müzakirə obyekti deyil. Bəli, ola bilsin ki, Dağlıq Qarabağda yaşayan ermənilərin muxtar hüquqları, yəni muxtar idarə etmə sistemi orada qurula bilməz, bu artıq müzakirə obyekti deyil. Lakin təbii ki, biz dillərindən istifadə etmələri və s. bu məsələlərlə bağlı Azərbaycan tərəfi kifayə qədər tolerant mövqe göstərir və mən hesab edirəm ki, cənab prezidentin rus dili ilə bağlı verdiyi cavab da çox maraqlı idi. Orada soruşulurdu ki, Dağlıq Qarabağda dövlət dili rus dili olsun. Bizdə bir dövlət dili var, Azərbaycan dili, amma ki, rus dili məktəblərin sayı təqribən 300-dür. Ermənistanda isə bir dənə rus dili məktəb yoxdur. Yəni, Azərbaycanda bütün xalqların, o cümlədən də ermənilərin öz dillərindən istifadə etmək, təhsil almaq və s. bu imkanların tanınması məsələsində müzakirə edilə bilər. Amma hansısa şəkildə Dağlıq Qarabağda erməni quruluşunun Azərbaycanın tərkibində olan inzibati vahid kimi olması bu qeyri-mümkündür. Azərbaycan bu məsələni bir mənalı şəkildə rədd edir. Sizin sualınız ondan ibarətdir ki, həmin ərazilərdə hələ də əsgərlər qalıbdır. Erməni hərbi silahlı qüvvələrinə tabi olan qüvvələr var ki, hansı ki, bəlkə indi də var, bəlkə də onlar indi də diversiya fəaliyyətindən göstərirlər. Mən belə hadisələri ola bilsin ki, bundan sonra da baş versin. Və baş vermə yerindən asılı olaraq ya Azərbaycan buna birbaşa reaksiya verib, onları zərərsizləşdirəcəkdir. Digər halda isə bu Rus silahlı sülh məramlarının üzərində düşən öhdəlikdir. Amma sizin sualınız ondan ibarətdir ki, onlar təhlükə vəd edirlərmi? Bu cür təhlükə, lokal problemlər sözsüz ki, ola bilər. Amma geopolitik vəziyyəti kökündən dəyişmək üçün bu heç bir funksional əhəmiyyəti yoxdur. Və hüquqi nöqtəyə nəzərdən mən bir məqama da baxmaq istəyərdim. Bir qayda olaraq hansısa bir cinayət əməli olanı dərhal bizi maraqlandıran verilən cəzadır. Azərbaycanda güllələmə yoxdur. Bəli. Amma bu tip təxribatçılara qarşı hansı cəza tədbirləri görülə bilər? Əgər söhbət qarşı durmadan gedirsə, onlar yerindəcə məhv edilə bilərlər. Burada söhbət... Əgər atışma gedirsə. Bəli, atışma gedirsə. Amma sözsüz ki, o daxili qanunvericiliyə görə onlara qarşı hansı cəzalar tətbiq olunacaq, bu barədə çox spekulyasiya etmək olar. Amma bu azadlıqdan məhrum etmə uzun müddətə mən daha çox bu tip cəzaları görürəm. Güllələmə əlbəttə ki, yoxdur, amma kifayət qədər ağır cəzalar da var. Bu, indi hər individin kazusunda fərdi nüanslar olacaq. O fərdi nüanslara uyğun da Azərbaycan məhkəməsi qərar qəbul edəcək. Bu barədə spekulyasiya etmək olar, amma ki, belə də ümumi bir, necə deyim sizə, bir şablon, bir qayda yoxdur ki, hamısına bir mənalı şəkildə hamısına tətbiq olunsun. Mənim aləmdə hər halda minimum 15 illəri var. Bu məmələrində. Əgər belə demək olarsa, loru dildə. Mən minnətdaram, Sorxan mən. Çox sağ olun, uğurlar. Yenə də düşmən düşməndir və bir qayda olaraq, bəli, biz işğaldan azad olunmuş ərazilərdə,
Ümumiyyətlə, ermənilərə həmin ərazilərdə yaşamasına heç də pis baxmırıq. Problem yoxdur yaşasınlar. Amma Azərbaycanlı təxribat, diversiya, sabotaj, terror dilində danışmaq qəti olmaz. Biz bu dilə qarşı konkret olaraq hansı dilə danışdığımızı göstərmişik, söhbət dəmir yumruqdan gedir. Və düşmən yenə də revanşist nöqtəyi nəzərindən çıxış edirsə, düşmən yenə də hansısa xülyalara qapılıb ümid edirsə ki, onlar Qarabağda yenə də yaşayacaqlar istədikləri formada. Biz dediyimiz formada yox, məhz istədikləri formada yaşayacaqlar. Bu çox böyük səhvdir. Və günlərin bir günü biz yenə də ermənilərə onların səhv etdiyini, lazımı olan qaydada başa salsaq, heç təəccüblənməyə dəyməz. Çünki düşmən özü bunu istəyir. Salamat qalın, əsas odur.